İnnəl Hüseyn misbahul huda və səfinətün nəcə. Allah da öz ərşini bu cümlə ilə bəzəyib. Həqiqətən Hüseyn hidayət çırağı və nicat gəmisidir. Və salam gələk bu məclisə. Bu məclislərin özəl cəhəti budur ki, bu məclislər əziyyətsiz ləzzətdir. Ramazan ayında əziyyət çəkirsən və ləzzətini də görürsən. Əziyyət budur ki, neçə saat ac qalırsan, susuz qalırsan. Bu elə bir ziyafətdir ki, burada əziyyət yoxdur. Bunun hesabını İmam Hüseyn ağa verib. Zarafat bilməyin, Allaha and olsun, bu məclisin ləzzəti, burada daddığımız ləzzət insanın dada biləcəyi ən ali ləzzətdir. Bu, elə-belə yoldan keçən məsələ deyil. Sadəcə yoldan keçənlərə də verir. Nə üçün? Çünki adi halda buna zəhmət lazım idi. Biz də o zəhmətə hazır deyilik, təmbəlik, bizi yaxşı böyütməyiblər. İmam Hüseyn ağa burada meydana girir. Deyir, eybi yoxdur, bunu bu yolda nə qədər zəhmət çəkəcəkdi hamısı? Hamısını ver mənə. Zəhməti mən çəkim, keyfi bunlar. Bu bir ziyafətdir ki, bunun hesabını İmam Hüseyn ağa ödəyib. Amma nə ilə ödəyib? Əli Əsqərinin qanı ilə. Əli Əkbərinin qanı ilə. Bu nə üçün gedib bunların hamısına? O ləzzət ki, biz onun üçün yaranmışıq, tənbəllik eləyirik ona tərəf gedək. Gör, bizi nə qədər çox istəyir ki, bizim tənbəlliyimizi kompensasiya eləmək üçün deyir, ilahi nə lazımdır, bunlar otura-otura çatsınlar ona. Görün, biz ağaya nə qədər borcluyuq. Görün, biz ona nə qədər borcluyuq. Bu hisslə siz bu məclisə gəlməsəz, İmam Hüseynə təşəkkür eləyə bilməzsiniz. İmam Hüseyn ağa həmin o yaradılış ləzzətinə çatdırmaq üçün bu yük öz üzərinə götürüb. Fikir vermişsiniz, halal haram yoxdur burada. Nə mənada? Kim bura gəlməsə, axşam burada dayanmasa cəhənnəmə gedəcək. Belə söz deyən var, yox. Vacibdirmi bura gəlmək, yox. Gözəlliyinin hamısı bundadır ki, bax, gəliblər, hamı oturub burada. Bir dənə vacib hökm yoxdur. Vacibdir toy eləməmək, xeyr. Eləmir. Könüllülükdədir. Bir nəfər deyir, İmam Hüseyn ziyarətində alim danışır. Deyir, Fransadan gəlmişlər, ayaqla cəmaat gedirdi. Yolun yarısında dedim ki, siz bilirsiniz ki, bu həc kimi vacib deyil. Dedi, necə? Ki, yəni, buradakı gələnlərə deməyiblər, bura gəlməsin, cəhənnəmə gedirsin. Deyir, oturdu, dedi ki, hə, bu başqa məsələ. Mən indiyəcən yolun yarısını elə bilmişəm ki, bu vacib dinə aindir. İndi deyir, mən ümumiyyətlə başa düşmürəm. Deyir, gördüm ki, dəli oldu da, yəni, ağlı başından çıxdı. Mən şairanə sözlər danışmıram, ha, and olsun Allah, eyni həqiqəti sizə çatdırıram. Həccin əziyyəti var, keyfi də var. Orucun əziyyəti var, keyfi də var. Yolun əziyyəti də var, keyfi də var. İstisna İmam Hüseyn məclisidir ki, əziyyəti yoxdur, heç bir vacib əməl eləmir. Keyfi də hamısından çoxdur. Odur ki, biz gərək İmam Hüseynin qabağında torpaq olaq ki, ağa sənə necə minnətdarlıq bildirək ki, mən mənliyimlə, bu vəziyyətimlə bu hala gəlib çıxa bilməyəcəkdim heç vaxt. Sən isə mən günahkara da o ariflərin ləzzətindən bu məclisdə daddırdım. Sözümü bitirdim. Ən münasib vaxtı dəyişmək üçün, tövbə üçün. Cümə gecəsidir bu gecə. Hüseyn məclisidir. Qurban olduğum bütün göyün rəhmətini çəkib gətirib yerə. Dəyişmək fürsəti buradadır, bu gecədir. Ən rahat dəyişmək fürsətidir. Ən rahat bağışlanmaq fürsətidir. Hamısını dərdən qabıqdan çıxıb sənin üçün ki, sən gələsən, belə rahat oturub, həm keyf çəkəsən, həm təmizlənəsən, həm ləzzət alasan. Gözləməyin, mərifət gəlsin, sonra əməllərimizi dəyişək. Gəlin bugün dəyişək, tövbə eləyək yolumuzdan, əməlimizdən, düşüncəmizdən. İstiğfar eləyək bu gecə.
İmam Hüseyn'in huzurunda etiraf eləyək. İnnallaha yuhibbut tevvabin. Allah tövbə eləyənləri sevir. Hürrə baxın. Hür birdən ayıldı. Hürrün gözü birdən açıldı. Gəldi dedi, qələt elədim ağa. Gəldi bunu deməyə. Hür məni bağışlasın. Bu cümə gecəsində icazə verin, onun xətalarından danışın. Bu tarixdə olmuş bir şeylərdir. Hür İmam Hüseyni saxladı Kərbəlada. Bir dəfə bütün beynüzü təmizləyin, bir dənə mənə qulaq asın. Bütün məlumatları çıxardım beynüzdən, təzdən mənə qulaq asın. Hür İmam Hüseyn ağanı saxladı Kərbəlada ki, başqaları gəlib onu doğrasın. Və gəldilər də doğradılar da. Hür İmam Hüseyn ağanı saxladı. Çox adam razılaşmırdı o 1000 nəfərlik qoşunun başında dayanmağa. Nəsə çəkinirdilər. Adam tapmırdılar. Hür dedi, mən hazır. Mən hazır Hüseyni mühasirəyə almağa. Ömər Sədd adam axtarırdı ki, kim bu işi görsün. Hür nüfuzundan istifadə elədi. Bir adam, nüfuzlu adam qabağa düşəndə gələni çox olur. Hür nüfuzlu idi. İstifadə elədi, adamları yığdı başına. Nüfuzlu idi. Yığdı adamları başına, gəldi bu işi görməyə. Belə adamın axırı yaxşı olar. Bu kim adamı? Hür İmam Hüseyni narahat elədi. Dönə dönə özür istəyirəm. Hür İmam Hüseyni pərt elədi. Təsəvvür edin, ailə ilə, yaxınlarla bir yol gedirsən. Gəlib sənin qabağı kəsirlər ki, olmaz, burada qalacaqsın. Bir dənə təsəvvür edin, mühasirə alırlar. Adam pərt olur ailənin, uşağın yanında. Hür İmam Hüseyni pərt elədi. Bir söz nə iş gördü Hür? İmam Hüseyn dedi ki, özləri məni çağırıblar. Əbəlfəz, get məktubları gətir. Hür İmam Hüseyni məcbur elədi, İmam Hüseyn dəlil gətirsin. Dedi, gətir, məndə günah yoxdur, küfərlər məni çağırır. Hür İmam Hüseyni bura canvadar elədi. Bütün bunlardan sonra ayıldı, qayıdır indi. Xüsusi formada dedi qayıdım. Dedi ki, necə eləyim ki, məni qəbul eləsin bütün bunlardan sonra. Dedi ki, torpağı götürüm, tökün başıma. Torpaqdan götürdü, tökdü başına toz içində. Çarıqlarını çıxardı, boynundan asıb. Nə halda gəlir bilmirəm. Gəlir ki, mən necə eləyim ki, sən məni bağışlasın bütün bunlardan sonra. Elə ki, gördü onu uzaqdan, heç imkan verdi danışmağa. O başı aşağı gəlir, uzaqdan gördü, dedi, irfə ara əsək, başını qaldır. Başını aşağı salma, başını qaldır. Ondan sonra getdi, şəhid oldu, gəldi başının üstündən təlhur. Anan sənə gözəl ad qoyub, sən azad kişisən, azadsan. Gəldi başına, dəsmalla başını bağladı, yarasını bağladı. Biz bu cümə gecəsində deyək, biz yolu bağlamamışıq. Biz neçə ildir sənin məclisində sinə vururuq, əzadarlıq eləyirik. Hansı günahdan tövbə eləyək bu gecə? Şəxsi günahlarınızla işim yoxdur. Özünüz bilərsiniz, Allahınız bilər. Amma bizim hamımızı birləşdirən bir günah var ki, ondan tövbə eləyək. O nədir? Bizim hamımızın günahımız nədir? Biz varıq İmam Hüseyn qeybdə, İmam Zaman qeybdədir. Biz var ola ola. Biz varıq İmam Zaman qeybdədirsə hamımız günahkarıq. Deməli, nəyimizsə düz deyil, yolumuz düz olmayıb. Bu gecə fürsətdir ki, o yolumuzu dəyişək, dönək Allaha tərəf.